Ukrayna Rus ordusuna məxsus A-50 uzaq radiolokasiya təyyarəsini məhv edib. Bu barədə ölkə mediası məlumat yayıb. Rusiya tərəfi isə öz növbəsində 330 milyon dollar dəyərində olan uçan istinadgahın itkin düşdüyünü bildirir. Bundan başqa, təyyarənin son dəfə yanvarın 13-də uçuş etdiyi iddia olunur. Qeyd edək ki, hərbi təyyarəni Rus ordusunun peşəkar pilotu Vyacheslav Levchenko idarə edir.